Dünyanın istənilən bir yerində Kəbəyə tərəf olan istiqamət qiblə adlanır. Müslimlər də namaz qılarkən Kəbəyə tərəf yönəlməlidirlər. Müqəddəs Kəbənin hikmətini bilməyən bir çox insana elə gəlir ki, Müslimlər bu qara tikiliyə ibadət edirlər. Buna görə də qeyri-müslimlərin böyük əksəriyyəti belə sual verir ki, nə üçün müslimlər bir tikiliyə sitayiş edirlər? Hindular da bütlərinə bu cür ibadət etmirmi? Bu perspektivdən baxdıqda İslam ilə digər dinlərin arasında necə fərq ola bilər? Öncəliklə bunu deyək ki, İslamda belə bir qayda var. Əgər bir insan qiblənin hansı istiqamətdə olduğunu bilmirsə və heç bir yolla bunu öyrənə bilmirsə, o zaman o insan doğru olduğuna inandığı istənilən bir istiqamətdə üzünə çevirib namaz qıla bilər. Çünki Allah Subhanahu ve Taala buyurur: "Velillahi'l meşriqu vel mağrib. Fe aynama tuvallu fe semma vecuhullah. İnallaha vasi'un alim." Bu ayədən də görünür ki, Kəbəyə yönəlməyin arxasındakı tək məqsəd birliyin olmasıdır. Çünki hər şey, hər yer Allahın mülküdür. Heç bir müslim namaz qılarkən Kəbəyə ibadət etmir. Kəbə qiblədir, bir istiqamətdir. Biz müslimlər birliyə inanırıq. Təsəvvür edin ki, hal-hazırda burada namaz qılmaq istəyirik. Bir qrup deyir ki, üzümüzü şimala çevirək. Digər bir qrup deyir ki, yox, cənuba tərəf qılaq. Və yaxud qərbə və şərqə. Bu kimi halların olmaması və birliyin olması üçün Allah Quranda Bəqərə surəsində buyurur ki, harda olsanız fərqi yoxdur, üzünüzü Kəbəyə tərəf çevirin. Yəni Kəbə qiblədir, yönələcək istiqamətdir. Üzümüzü o istiqamətə çeviririk, ancaq Kəbəyə ibadət etmirik. Əgər yenə də şübhəniz varsa, hədislərə baxın. Buxarıda qeyd olunan hədisdə deyilir: İslamın ikinci xəlifəsi Ömər Kəbədəki Həcərül Əsvədi, yəni qara daşı göstərərək dedi: Bu mənə nə xeyir verə bilər, nə də ziyan. Sadəcə mənim peyğəmbərim onu öpdüyü üçün mən də öpürəm. Hədisdə qeyd olunan nə xeyir verə bilər, nə də ziyan ifadəsi müslimlərin Kəbəyə ibadət etmədiyini göstərməyə kifayət edir. Bundan əlavə peyğəmbərin zamanında Kəbənin üzərinə çıxıb azan verən sahabələr var idi. Heç bir bütpərəst Kəbənin üzərinə çıxıb orada azan verməz. Bu da isbat edir ki, heç bir müslim Kəbəyə ibadət etmir. Bu, sadəcə ibadət zamanı yönəldikləri bir istiqamətdir, qiblədir. Birliyin işarəsi sadəcə namaz zamanı Kəbəyə yönəlmək deyildir. Eyni zamanda Kəbənin ətrafında tavaf etmək də birliyi təmsil edir. Kuantum zərrəciklərindən kainətin ən böyük cisimlərinə, ən kiçik atomdan ən böyük ulduza qədər bütün yaradılışa baxsanız, görərsiniz ki, onların hər biri müəyyən bir istiqamətdə saat əqrəbinin əksinə hərəkət edirlər. Müslimlər də Kəbənin ətrafında eyni hərəkət edirlər. İslamda bu bir ibadətdir. Təbiətdə bütün yaradılmış varlıqlar Uca Allaha ibadət edirlər. İbadət etdikləri Uca Allahdır. Ətrafında fırlandıqları cisim yox. Bu da bütün yaradılışda olan bir birliyin simvoludur. Məntiqi faktlardan əlavə, Kəbə ilə bağlı elmi faktlar da mövcuddur. Bir insan başını Kəbə istiqamətində yerə qoyarsa, bu zaman bədənindəki mənfi yüklər bədəndən çıxır. Nəticədə bədən enerji sistemini stabilləşdirir. Bunun necə baş verdiyini bilmək üçün ilk öncə qızıl paylanma nisbətinin nə olduğunu bilməliyik. Qızıl paylanma böyük məsafənin kiçik məsafəyə olan nisbətidir. Qiyməti də 1:1618 olub, fi sabiti kimi adlanır. Bu nisbət eyni zamanda ilahi nisbət də adlanır. Çünki Uca Allah bu nisbəti çox sayda yerdə istifadə etmişdir.
Bu nisbət öz-özlüyündə yaradılışın bir isbatıdır. Bu nisbəti yer kürəsinə tətbiq etsək görərik ki, yer kürəsinin qızıl nöqtəsi Məkkə şəhəridir. Məkkənin də qızıl nöqtəsi Kəbədir. Kəbə dünyanın qızıl nöqtəsi olduğu üçün dünyadakı ən güclü energetik sahədir. Fəl-mərkəziyyə gəət və xibrahətə fi iltiqəl ilmi bəmə'nə iyi. هم لما طلعوا في الفضاء وصوروا فلقوا الأرض كرة معلقة ومظلمة ولذلك حتى الراجل قال إيه أجدها كرة مظلمة معلقة من الذي علقها هو يريد خرج هو أرمسترونج وكان كأنه يريد أن يقول بلسان الحال لا بلسان المقال الله الذي علقها ووجدوا فيها شعاع يخرج من الأرض من الأرض كتبوه في الشبكة العنكبوتية في الإنترنت وخلوه على مدى 21 يوم ثم أخفوه أخفوه لماذا؟ يعني الأمور تتبع يعني مقاصدها مقاصدها يعني يعني إخفاؤه دعنا نقول أنه له دلالة مثلا له دلالة كبيرة جدا لسبب لأن هذا البيت العتيق يعني هم لما جم ولقوا فيها شعاع لما لقوا هذا الشعاع ابتدوا يركزوا الصورة فوجدوا انه خارج من مكة وبالتركيز وجدوا انه خارج من الكعبة Qızıl nöqtənin energetik sahə olduğunu başa düşmək üçün planetlər və ya bitkilərə baxa bilərsiniz. Bunlarda da enerji mərkəz nöqtədən kənarlara doğru yayılır. Eynilə atomun nüvəsinin ətrafında fırlanan elektronlarla enerji sistemini balanslaşdırdığı kimi. Nüvə mənfi enerjini götürüb, müsbət enerji verərək balanslaştırmanı həyata keçirir. Bu bittəli əndəmə tatuf əntə tuşhan. Məliş. Subhanallah. Yuh, həzi haqiqə. Elmi araşdırmalar da sübut edir ki, bədənimiz gün ərzində ətrafdan zərərli elektromagnetik yüklər qəbul edir. Bu yüklər alın nahiyəmizdə. Digər bir sözlə, beynimizin frontal lob deyilən hissəsində toplanır. Nəticədə təzik, baş ağrısı, tənbəllik, depresiya kimi halları yaşayırıq. Hətta bu yüklər daha ciddi problemlərə də səbəb ola bilir. Beynin alın nahiyəsi frontal çakra olaraq da bilinir. İnsan bədəninin mənfi və müsbət enerjini qəbul etməsi beynin bu hissəsi ilə həyata keçir. Başı yerə qoyarkən bu mənfi yüklərin bədəndən kənarlaşdığı müşahidə edilmişdir. Ancaq daha yaxşı nəticə əldə etmək üçün frontal çakra, yəni alnımız dünyanın ən güclü energetik sahəsi istiqamətində yerə qoyulmalıdır. Bu da Kəbədir. Dr. Andrei Newsberg namaz zamanı beyin fəaliyyətlərini araşdırmışdır. Bu zaman beynin müəyyən bölgələrində baş verən birbaşa təsirlərin şahid olmuşdur. Namazın beynə verdiyi faydalar inanılmaz idi. Gün ərzində qılınan namaz, yaşlandıqca frontal lobda baş verən sıxılmanın qarşısını alır. Hansı ki frontal lob bizim danışma, oxuma və yaddaş fəaliyyətlərimizin həyata keçdiyi beyin bölməsidir. Buna görə də namaz yaşa dolduqca yaddaş itməsi kimi halların qarşısını almağa kömək edir. Namaz insana rahatlıq bəxş edən mükəmməl bir meditasiya rolunu da oynayır. هناك بحث أن صخور مكة البازلتية السوداء هي أقدم الصخور الموجودة في العالم هذا كلام حقيقي أقدم الصخور أيوة. وهذا أثبت علميا أثبت علميا وبحث منشور وليس أخذ يعني صخور بازلتية من مكة بازلتية من مكة وشافوا المناطق اللي بتكون لنا الأمر أنه المتحف البريطاني فيه ثلاث شرائح من الحجر الأسود وقالوا هذا الحجر ليس من صخور المجموعة الشمسية Kəbənin coğrafi enliyi 21 dərəcə 25 dəqiqədir. Kəbəni təsvir edən ilk ayə 2-ci surənin 125-ci ayəsidir. Bu riyazi harmoniya, adi bir təsadüf ola bilərmi? Qurandakı rəqəmlər surə sayı olaraq 114-də, ayə sayı olaraq da 286-ya qədərdir. Belə bir rəqəmin ortaya çıxma ihtimalı 100 mində birdir. Kəbənin coğrafi enliyindəki dəqiqələri faizlə ifadə etsək, orta 21.42 kimi bir rəqəm ortaya çıxır. İkinci surənin 142-ci ayəsinə baxdıqda, Kəbə ilə bağlı bunların qeyd olunduğunu görürük. Səfihlər, müsəlmanları üst tutduqları qiblələrindən döndərən nədir deyəcəklər. De ki, şərq də qərb də Allahındır, o dilədiyini doğru yola yönəldər. Surələrə və ayələrə necə baxırıqsa baxaq, bir şeyə əminliklə deyə bilərik ki, bu rəqəmlərdə Kəbəyə aid işarələr vardır. Bu da yalnız Uca Allahın sonsuz elmi ilə mümkün ola bilər. Baxmayaraq ki, Allahın Subhanahu wa Ta'ala
her emrinin arkasında bir ilmi açıklama vardır. Biz Müslümanlar bu ilmi faktları bilmesek bile Allah'ın emirlerine itaat etmeliyiz. Çünkü Allah'ın her emrinin arkasında bizim başa düşebilmeyeceğimiz hikmetler vardır. Ona göre de bizim için Rabbimizin rızasını kazanmak bu hikmetleri bilmekten daha önemlidir.